Salam, mənbəyə yönəlmişlücümər müəllimə. Bu dərsinlə 11-ci bölmənin 2-ci mövzusu olan heyvanlar möhtəlif necə uyğunlaşır mövzuyə tanış olacaq. Biz əvvəlki mövzularımızda yaşayış məskəni, öyünləşmələr ilə tanış olmuşduq. İndi isə sadəcə heyvanların öyünləşməsi ilə tanış olacaq. Heyvanlar ümumiyyətlə öyünləşməsi müxtəlif məqsədlər üçün olur. Məsələn, hərəkət etmək üçün, tənəffüs almaq üçün, təhsil etmək üçün, hərəkət etmək üçün olan öyünləşmə ilə tanış olacaq. Bir çox heyvanlar quruda və suda yaşayan heyvanlar bölünür. Bəzilərsə həm suda, həm quruda yaşayan heyvanlar aiddir. Quruda yaşayan heyvanlarda da, suda yaşayan heyvanlarda da bədən üzərində müxtəlif uyğunlaşmalarə gəlməişdir. Quruda yaşayan onların bədən səri yaşadığı mühitlə asanlıqla hərəkət etmək üçün uyğunlaşmışdır. Onların ayaqları və ya digər bədən üzvlərinin köməyi ilə heyvanlar gəzməklə, tullanmaqla, qaçmaqla hərəkət edirlər. İlanlar kimi ayağı olmayan heyvanlar isə hərəkətdəkin bədəni digər externə istifadə edirlər. Məsələn, quyruq hissəsindən, qəsarə, onlarda həmçinin müxtəlif bölümləşmə əlamətləri gəlmişdir. Məsələn, burada çin qurunu və hept artı göstərmişdir. Məsələn, burada çənqurun və hepartın göstərmişdir. Onlarda güclü əzələlər və quyruğun funksiyasını göstərmişdir. Güclü əzələlər deyimləşmənin nədir? Çənqurun əzələli ayaqları ona uzaq məsafələr tolanmağa imkan verir. Heparın əzələli ayaqları ona sürətlə qaçmağa imkan verir. Quyruqlar var. Çuq quyruqda çənqurun uzun, təya, cütlü quyruğu ona tarazlığa kömək edir. Heparın da quyruğu qaçakən tarazlığı saxlamağa kömək edir. İlanda da dedik ki, ətraflar yoxdur. Onun xüsusi pulcuqları yaranmışdır ki, ilanın gövdəsinin alt tərəfində çoxsu issi pulcuqlar onu yaşmasına və irəliləməsinə kömək edir. Axbilik ilan sürünməklə hərəkət edir. Sonra bu quru dəyəşən heyvanlarda yox, yumuşaqlarda su dəyəşən heyvanlarda da uyğunlaşmalar yaranır əlbəttə ki. Su dəyəşən heyvanların əsərləri suyun müqavimətini azaldır və suda daha sürətli hərəkət etməyə kömək edən axıcı uzunsoq bədən formasına malik olurlar. Şəkildə də göstərilib, bədənin əsasən ön hissəsi və quyruq hissəsi dar olur, orta hissəsi geniş olur. Bunun nəticəsində onlar suda asanlıqla hərəkət edə bilirlər. Bu nomaskar bir çox su heyvanlarının xarici bədən hissələrinin müəyyə üğunlaşdığı, xüsusilə də onlarda üzmə pərdəsinin, üzgücəklərin və kürəkçəklərin müşahidə edilməsi olar. Məsələn, pinqvinlər, qurbağalar, ördəklərin ayaq barmaqlarının aralarında üzmə pərdəsi olur. Məsələn şəkildə də göstərilir. Burada üzmə pərdəsi olur. Bu üzmə pərdəsi nəticəsində onlar suda asanlıqla hərəkət edə bilirlər. Məsələn qurbağa bilir ki, həm suda, həm də quru dəşən heyvandır. Ətrafında vasitəsilə quruqda tullanaraq hərəkət edir, amma suda isə üzmə pərdəsi olunduğu üçün üzərək hərəkət edə bilər. Sonra balıqların və delfinlərin üzgəçləri var. Əksər balıqlar üzgəçlərindən istifadə edir. Həm hərəkət edir, həm də bədənlərinin tarazlığını saxlayıblar. Şəcərdən də üzgəçlər görülür. Tisbaqların və mojların üçrək şəklində ətrafları, balinaların isə güclü quyruqları var. Görürsüz cismanı kürəşəkli ətəflər nəticəsində o hərəkət edə bilər. Yarasalar, quşlar və həşərlər də hissəliyətə uça bilər. Bütün uçan heyvanların düzlü qanadları olur. Həşərlə və yarasaların bədənə kiçik yüngüllü olduğu üçün onlar saxlı uça bilirlər. Amma quşlar onların asan uça bilirlər yüngül olduqları üçün. Ümumiyyətlə quşlar da asanla uça bilirlər çünki onlarda da müxtəlif öyünləşmələrə gəlmişdir. Məsələ iç boş süxümələrə gəlmişdir ki, bu həmin quşun kütləsini azaldır və uçmağı asanlaşdırır. Sonra qanatlar vardı ki, əksər quşlarda ön ətəflər uçma xidmətindən qüvvə qazır lar çevrilmişdir. Uca so, axıcı bədən forması var idi. Göyündəki kimi axıcı bədən formasıdır ki, onlarda havada sürətlə çet etməyə imkan verir. Lələklər də quşlar və meleklər onları həmçə istisax verir, həm də onların uçmasına da kömək edir. Sor çəpənin göstərir. Çəpənin yüngül bədən onun uçmasına kömək edir. Sor yararsan, yarasa qudluq qanatların köməyi ilə uça bilən yeganə məməli heyvandır ə hətta mə gurda və suda yaşayan heyvanlarda bu cür uyğunlaşma əlaməti gəlmişdir. So eləəndisənizi tətbiq edin. Şəkildəki heyvan ayaqlarını müqayisə edin. Hər bir ayağın quruluşu ilə yaşayış mühiti arasındakı əlaqəni necə iz etmək olar? Birinci qara toyuq ayağı verir. Görürük ki, bunda ə, dırnaqların nə formasıdır? Caynə. Daha doğrusu bunlarda caynəklər mövcuddur. Qara toyuq bir çox həşəratlarla, ciləme evrəllərlə qidalanır. Və bunun üçün nə etməlidir? Ağacdan Hərəkət etmədəcə həşar ağızda həşaratlar tapsın. Həmçinin orada kəm evlərinin qidalanması. Necə onların onu dırnaq xətti şəklindədir ki, ağız asan da dayana bilsin. Sonra qaz ayağı biz vəxtdəcə suda normal hərəkət etmək üçün üzmə pərdəsi yəni barmaqlarından qaz ayağı döyünməsi buna səbəb. Həmçinin qurbağa ayağı da. Bu əsasəndir. Deyicə qurbağa quru da ətrafla məsafəsindən hopanlıq hərəkət edirdisə, suda da üzmə pərdəyi hesabına üzərək hərəkət edir. Dələ ayağı da. Dələ də də biləcəyi ağızlarda yaşayan, hətta orada yaşayan heyvandır. O da ağızla hərəkət et etmək üçün gördüyümüz kimi qısa da olsa canlıt formasında dırnaqları var. Bəli, keçək digər mövzumuza, suda tənəffüs etmək üçün uyğunlaşmaya keçək. Aha, dedi ki, heyvanlarda uyğunlaşma bu da məqsədlər üçün olur ki, biz hərəkət üçün olan uyğunlaşmanı dedik. İndi suda tənəffüs etmək üçün uyğunlaşmalara tanış olaq. Bilirik ki, əfsər canlıların oksigena ehtiyacı vardır. Hər bir canlının yaşamaq üçün oksigena ehtiyacı vardır. Quru heyvanlar atmosfer azmindəki oksigenlə tənəffüs edirlər. Çünki onlar quru da yaşayırlar, hava ilə daim təmasda olurlar. Su heyvanlarında isə suda həll olmuş oksigeni və ya suyun səthindəki atmosfer havasına qəbilətlənmək üçün uyğunlaşma yaranmışdır. Məsələn, bəzi heyvanlar nəmdə vasitə ilə tənəffüs edir. Məsələn, qurbağa misalı göstərsək, qurbağanı bilirik ki, suda quru da yaşayanlara aiddir. Suda Yaşadıqda o, nən dərvasası ilə tənəffüs edir, amma quruda olduqda isə ağciyərlər vasitəsilə tənəffüs edir. So balıq deyən keçirəm su heyvanlar isə yalnız suda yaşadığı üçün qəsimlərlə nəfəs edirlər. Qəsəmlərdə çoxlu miqdarda kapilyarlar vardır, burada görünür. Sudə olmuş oksigen bu qəsimlərdən qana keçir və orada da olan karbon qazı qəsimlərdən yenidən suya verilir. Həmçinin bütünsə quyruğu olan qurbağanın sürfəsi də qəssimlərlən tənfüs edir. Yetkin qurbağa ağçay balığını təfsil edəndə onun sürfəsi qəssimlərlə tənfüs edir. Sonra iynəcə sürfəsi də qəssimlərlə tənfüs edir. Son bilirsinizmi bölməmizdə maraqlı fakt var? Ağçay balığı Afrikanın paçıqlı çaylarında rast gəlinən qeyri-adi balıqdır. Hər hansı digər balıq kimi sudan nəfsalıq qəssimlərdən istifadə edir. Bununla birlikdə hava ilə nəfsalıq məqsədə həmdə bircüt ağçayda olur. Sonra müxtəssəm eməllər vardır. Biz bütün suda yaşayan yalnız balıqlar deyil. Məməllər də suda yaşayır. Məsələn, suiti, balina, delfin, çöp balığı kimi məməllər də suda yaşayırlar. Onların ağciyərləri vasitəsilə havada oksigenlə tənəffüs edirlər. Bu heyvanların ağızlarının bir qədər yuxarısında, məsələn, Lamantində var ki, burada burun dəlikləri və ya başlarının üst hissəsində, məsələn, delfində tənəffüs dəlikləri var. Bədənlərini böyük hissə su altında olanda belə, onlar bu başlarını yuxarı çıxartdıqda, təkcə başlarını yuxarı çıxartdıqda burun və tənəffüs dəlikləri vasitəsilə havada çox istiqamətli də bir tənəffüs edirlər. Suyun altında olduqda isə, həm dəyişlər suyun daxil olmasını qarşını almaq, çox xüsusilə azəllərlə burun və tənəffüs dəlikləri də bağlanır. Demə bu cür tənəffüsün uyğunlaşması mövcuddur. Son keçici tapşırıqlarımıza öyrəndiklərinizi tətbiq edin. Şəslə diqqətlə baxın, hansı canlılar su mühitində yaşayır? Balıq su mühitində yaşayır, tarakan yaşanmır, koala da su mühitində yaşamır, köpek balığı isə mühitində yaşayır. Demə tarakan və koala su mühitində yaşamır. Bu canlılar sualtı mütəxəssimləri üçün nə sıxlaşma aləti ehtiyacı varıdır? Biz də iç suda yaşamaq üçün nəm dərvizinin nə tərəfsə ehtiyacı var, qəsimlərinə tənəffüs ehtiyacı var. Sonra həmçinin demişdik ki, hərəkət etmək üçün də üzmə pərdəsinə ehtiyacı var, üç yaşlara ehtiyacı var. Həmçinin təzədə də saxlamaq üçün üç yaşlara ehtiyac olmalıdır. Sonra bu kimi yığınlaşmalar olsunlar, üstə yaşa bilərdilər. Hansı sonra önəndirməsinizi yoxlayın? Hansı yığınlaşmalar heyvanların quruqda yaşamasına kömək edir? Demə ətraflarının olması. Biz hərəkət üçün yığınlaşma dərsimizdə demişdik ki, onun Burda heç heyvanlarda ətrafdan olması nəticəsində onlar qaçaralı, hoppanlı hərəkət edirlər. Həmçinin çənqurda düzlü kuyruq vardır ki, o tarazlığını saxlamağa da kömək edir deyə. Sonra ağ təylərlə tənaffusvarı idi. Qucur yığınlaşma, sanki qurbanın misal göstərmiş deyək, o quruda olduqda ağ təylərlə tənaffus edir. Su suda yaşayan heyvanlarda hansı yığınlaşmalar yaranmışdır? Nəm dəri ilə, qəlsəməklə, tənəffüs dəlikləri ilə, burun dəlikləri ilə tənaffus yaranmışdır. Sonra üzmə pərdəsi var idi, üzgəçlərin olması idi. Həmçinin məsəl balinada kürəkşəkilli ətraflar var idi ki, bunun nəticəsində o asanlıqla suda üzə bilirdi. Bu çürünməyə yaranmışdır. Balıqlarda sümmitinə uyğunlaşmaya dair 3 nümunə göstərin. Balıqlarda ən çox sümmitinə uyğunlaşmaya dair fenomenimiz bizim üzgəçləridir. Bir də tənəffüs orqanı olan qəsəmələrdir. Bir də deyə bilərsiniz ki, hava kisələridir əksər balıqlarda. Bu nə üçün lazımdı? Su da tarazlığı təmin etmək üçün onlarda hava kisələri adlanan orqanlar olmuşdur. Bəli, bu mövzumuzdan da bu qədər. Gələn yazlarımızda görüşərik. Videonun sonunda video bəyənmək, rəy yazma, abunə olmağı unutmayın. Onlayn dərslərinə də iştirak etmək istəyirsinizsə, aşağıdakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər birinizə təşəkkürlər, çox sağ olun.